Bismillahirrahmanirrahim. Suratul Bagara. Alif Lam Mim. Bunlar barəsində danışmağa ehtiyac yoxdur. Huruf-u müqəttədirlər, yəni tikələnmiş hərflərdir. Sirlərdir. Allahla Peyğəmbər və Əhl-i Beyt arasında sirdir. Bəli, bəzi vaxtlarda bunların mənaları deyilib, amma bütün məna dör o. Onun içində çoxlu sirlər gizlənib. Çünki Quranda da Allah buyurur: "Və ma ya'lamu ta'vilahu illallah var-rasikhun fil-ilm." Onun təvilini bilməz yalnız Allahdan başqa heç kəs və elmdə rasikh olanlar, ki Əhl-i Beyt əleyhissalamdır. Başlıq 2-ci ayədən Zalikəl kitab, o kitab, o zalikə deyil, işarə eləyir yuxarıdan gələn kitaba, yerdən gələn kitab dör yanı bu. O kitab yoxdur onda şübhə. Zalikəl kitabı mübtədadır. La reyba fihi xəbərdir. Reyb şək deməkdir. Zalikəl kitab, zalikə işarə vəzliyidir, yuxarıya işarə eləyir, yəni o Quran ki nazil olub. İmamın təfsirində var ki, yəni o Quran ki onunla əliflamla açılıb, yəni Musa əleyhissalam ondan xəbərdar edib və bütün peyğəmbərlər ondan sonra o kitabı xəbərdar edib ki, gələcək belə bir kitab, nur gələcək. Əl-kitabın da axır zəmmədir, yəni axırıncı hərəkəsi zəmmə də işarədir adlı halına. O kitab ki, pütöv kitab ki, peyğəmbərə nazil olub sinəsinə və o da onu köçürtdürüb, yəni imla eləyib İmam əleyhissalam, həm o kitab Qurandır. Yəni bütöv Quran odur. O kitab onda şübhə yoxdur. La nəfi cinsdir. İnkar eləyib bütün cinsləri. La rayba yoxdur şübhə fihi o kitabda. Bu xəbərdir. Rayb yəni şək, yəni şübhə yoxdur onda. Fihi yəni onda. Hi qayıdır kitaba. Hudan hidayət edəndir. Hudayun da əslində bu. Hudayun mübtəda. Lil muttaqin xəbər. Və bütöv özü hamısı özü xəbər sayılır Zalikəl kitab üçün. Yəni Zalikəl kitab mübtəda, la reyba fihi xəbər, hudan lil muttaqin də xəbər. Hidayət edəndir, hudayun çətin olduğuna görə zəmmə qəbulləmir, ona görə hudan deyilir. Hidayət edəndir, zəlaləti haqdan ayırandır, lil muttaqinə, amma təqvallar üçün. O kəslər ki, aqibətin sonundan qorxurlar, təqvallar çəkinirlər, özlərini cəhənnəm oduna atmaqdan çəkinirlər. İmam Sadiq Əs-Səlam buyurur, muttaqun şiatuna, al-muttaqun şiatuna, muttaqilər bizim şiələrimizdir. İndi muttaqinlər izah eləyir, əl-ləzinə, o kəslərdir ki, əl-ləzinə sifətdir, muttaqinin sifətidir elə bir ki, başda onu izah eləməyə. Əl-ləzinə, o kəslər ki, cəmdir bu, yu'minuna, iman gətirirlər bil-qeybi qeybə, yəni hissiyyat orqanlarından qeybdə olan şeyə iman gətirirlər, yəni Allah, keçmişdə olan peyğəmbərlər, qaim, İmam Zaman ağa, rəcəətin özün, qəbirdə olan aləmin, haqqı hesab, nəkil və münkar, cənnət və cəhənnəm, bunlar hamısı qeybdir. Bunlar gözlə görsən bilər, ona görə onlar iman gətirirlər qeybə. Və yuqimuna və bərpa edirlər, qiyam edirlər, əs-salata namazı. Yuqimuna fe'il fa'il, vav orada fa'ildir, yuqimuna vav orada fa'ildir, yəni onlarlarlar qiyam edirlər, bərpa edirlər, əs-salata namazı. Ona görə axırı fəthi iləndir, çünki vasitəsiz tamamlıdır, məhfulun bihdir. Və min ma, yəni min ma. O şeydən ki, razaqna biz ruzi verdiyum onlara, razaqna fe'il fa'il, hum da məhfulun bih. O şey ki, biz onlara ruzi verdik, yunfiquna, infaq edərlər, xərcləyərlər Allah yolunda. Müstəbatı, vacibatı, hamısını xərcləyərlər Allah yolunda. Vəl-ləzinə və o kəslər ki, yu'minuna, iman gətirərlər, bima, o şeyə ki, unzilə indirilib, məsul feyildir bu. İndirilib iləykə sənə, Quran və şəriət, iman gətirərlər, və ma və o şeyə ki, iman gətirərlər, unzilə min qablikə, indirilib, səndən qabaq, Tovrat və İncil və Zəbur və İbrahim sayfələri və obrisi nazil olmuş kitablar. Və belə ahirəti və ahirətə də bir burada gəlib qabağa, məzrur eləyib ahirət kəlməsinin axırını kəsirə verib. Ahirətə də onlar, ahirət dünyasına, hum onlar yuqinun, yəqin edirlər. Yəqin edirlər, yəni heç vaxt şəkk eləmirlər o mənəyə. Şəksiz imana deyirlər. Ulaikə alə hudan min Rabbihim, onlar
Ulaike yani onlar. Şara bəzliydi bu. Cəmsündü. Kadın ve kişi farkı yoktu. Ala hudan hidayetdədirlər. Hudayin, araba çatın demək, hudan deyib. Yoksa ala hudana kəsra vermədi. Çünki y qoymur, imkan vermir y harfi. Y çatın harfidir, illə harfidir, xəstə harfidir, qabul eləmir. Ona göre ala hudan qalıb o, fətihinə qalıb. Onlar hidayetdədirlər, min Rabbihim. Amma Rabbilər tərəfini hidayet edirlər. Zalim adamdan, yani qeyri-məsum tərəfindən yox. Rabbilər tərəfindən hidayet edirlər. Ve ulaika humul muflihun ve onlar da nicat tapanlar. Ulaika mubtada humul muflihun haber. Alif el muflihun alif lamdan gelip huma göre hum da tehkid için bildirir. Yani onlardır nicat tapanlar. Gelseydi ulaika muflihun alif lamsız humsız o nicat olan nicat tapmışlardır. Ama tehkid olmuyor. Burada tehkidle gelip. Teşdidle, tehkidle gelip. Yani şiddetle. İnnellezine keferu haygetanı kestiler ki küfrettiler. Allah'a ve sana nazil ettiği ve sevaun aleyhim sevaun beraberdir beraberdir aleyhim onlara onlar için beraberdir onların üzerine beraberdir en zertahum en sual için en zertahum korkuttun en zerte korkuttun sen hum onları Allah'ın azabından em yahut Lam tunzirhum korkutmadın onları la yu'minun onlar iman getirmeyeceğiz bak Allah olan kalbinde olan kalbinde olanlardan haber verir öz ilmiyle gaybden haber verir ki onlar iman getiren de öyle niye khatamallah Allah mühürleyip ala kulubim bu illet ayesi illetin getir çünkü Allah khatmedip onların kalplerine khatamallah fiil fail ala kulubim car mazrur kalplerine khatmedip ve ala sam'ihim kulaklarını hatmedip ve ala absarihim gışaba bu tez cümlede demek ve olan gözlerinde ne var gışabatun gışaba var ala absarihim haber gışabatun da mübtedadır kesip arkaya arkaya kesinde mübteda liflamsız olursa vakti ve ala absarihim gışaba ve gözlerinin üzerinde gışaba var perde var onlar hakkı görmezler ibret almazlar resmi şeyden ve lahum ve onlar için ne var azabun azim var böyle bir azab var. Lahum haber, azab mübteda, azim don sıfatı, mübtedan sıfatıdır. Ve onlar için azab var. Necə azab sıfatını getirir? Azimun, büyük. Sıfat da öz isminə tabidir. Her şeyde tabi olur. Yalnız zəmmətsə o da zəmmə olmalıdır. Əliflamsızsa o da əliflamsız. Əliflamlansa o da əliflamlı olmalıdır. Her şeyde tabidir. Ve minennəsi ve insanlardan bəzisi, minennəsi insanlardan bəzisi var, belə deyək. Mən o kəslər ki, Yaqulu deyərlər Amanna billahi Biz iman gətirmişik Allaha Və bil yəvmil axiri Və axirət gününə Münafıqlərdən danışır burada Əvvəl müttəqilər Sonra kafirlər Sində münafıqlərdən danışır Deyərlər biz iman gətirmişik Axirətə Allaha və axirətə Və ma Vav haliyyət burada Bir halda ki Bəz vaxtda vav halı bildirir Bir halda ki Ma hum bi müminin Ma deyil, hum onlar bi müminin. Mümin deyirlər. Bi bu da təkid üçündür. Ma'dan sonra bi gəlir çox vaxt təkidi bildirir. Onlar iman gətirməmişdilər. Nəyə görə? Çünki onlar cam olmuşdular. Təfəkkür edirdilər ki, necə peyğəmbəri terror eləyək, İmam Əl-Əsəlamı necə öldürək. Yəni bunlar iman gətirməmişdilər. Mədinə əhlinə Məkkə əhli. Yuxadiun Allaha. Onlar Allahı alladılar. Vallazina amanu və möminləri alladılar və ma yaqda'una bir halda ki aldatmırlar onlar illa enfusahum özlerinden başkasını iskesi yani aldatmırlar yalnız özlerini aldadırlar ve ma yaş'urun ve bunu da dərk eləmirlər ki özlerini aldadırlar fi qulubihim marad qəlblərində xəstəlik var fi qulubihim maraz fi qulubihim xəbər maraz mübtəda qəlblərində xəstəlik var fəzadahumullah maradan fə beləliklə artırdı Allah onların mərəzin, xəstəliyin, şək xəstəliyin, nifaq xəstəliyin. Və ləhum əzabun əliyin və onlar üçün ağırlı bir əzab var. Bima qanu yəqlibun. Bima o şeyə görə ki, bir burada görə mənasındadır, illəti bildirir. Bima o şeyə görə ki, qanu yəqlibun, yalanlayırdılar, yalan danışırdılar.